Hər bir yoluxucu xəstəliyin xüsusiyyəti insandan insana, yəni insanlar arasında yayılan xəstəliklərin xüsusiyyəti odur ki, bu insandan insana yoluxur. Və bunun qarşısını almaq sadəcə bu zənciri qırmaq vasitəsilə ola bilər ki, bir xəstə insandan sağlam insanın təmasda olmaması. Biz sıx karantin rejimini başlayandan öncə ailələr içində, cəmiyyət içində yoluxmalar varsa, onlar əlbəttə kiçik bir ocaqlar kimi davam etdirilir. Bunun qarşısını belə deyək, bir dəfəlik almaq çox çətindir. Amma biz karantin rejiminin yumşaldılması qərarını məhz belə deyək, yoluxmaların sayının artmasına görə vermədik. Biz mən ilk başlayanda da bunu qeyd etdim sizə. Yoluxmalarla sağalmalar arasında olan fərqin artması, yəni bizim xəstəxanalarda çarpayılarımızın dolması, reanimasiya şöbələrində çarpayıların dolması daha önəmli bizim üçün budur. Çünki biz artıq bu virusla yaşamağa məcburuq. Biz bu virusun qarşısını hələ nə qədər, bu virusla nə qədər müddətdə bir yerdə yaşayacaq onu bilmirik. Peyvənd nə zaman olacaq və təhlükəsiz olacaq ki, bunu hamı istifadə eləyəcək, bunu da bilmirik. Biz daimi sıx karantin rejimində də yaşaya bilmərik, bu mümkün deyil. Biz sadəcə vətəndaşlarımıza doğru və keyfiyyətli tibbi xidməti göstərmək üçün çarpayı fondumuzu düzgün istifadə etmək üçün bu metodlardan istifadə edirik. Bugünkü gündə sağalmalarımız yenə mən qeyd edirəm artıb və bəlli bir stabilləşməmiz var. Ona görə də biz stabilləşmədən danışa bilirik.